Bu dəfə Türkiyə Prezidenti, Xarici İşlər Naziri Başçısı, Müdafiə Naziri, Millət Vəkilləri faktiki olaraq Azərbaycanı tək buraxmadılar. Dedilər ki, biz Azərbaycanın yanındayıq. Bundan sonra da həmişə yanında olacağıq. Axaras xəbər verir ki, bu sözləri Millət Vəkili Vahid Həmidov yeni müsafada geniş müsahibəsində deyib. Millət Vəkili bildirib ki, burada bir neçə məsələ var. Birincisi açığın deyim. Azərbaycan dövləti Türkiyəyə kifayət qədər sərmayə qoyub. İkincisi Azərbaycanın bütün strateji kəmərləri, neft, qaz və s. Türkiyədən keçir. Türkiyədə kifayət qədər maraqlıdır ki, Azərbaycanın Qarabağ məsələsi müsbət həll olunsun. Üçüncüsü, son 5-6 ildə Türkiyə dövləti Suriya, Liviya, İraqda ortaya qəti iradə qoyub. Son olaraq Aralıq dənizində neft hasilatı ilə bağlı Yunanıstanla müəyyən problemlər yaşandı. O cümlədən Fransa məsələyə müdaxilə etmək istədi, alınmadı. Belə qətiyyət sahibi olan Türkiyə dövləti Tovuz təxribatında Azərbaycanı tək buraxa bilməzdi. Bununla bir daha həm qonşu dövlətlərə, həm beynəlxalq aləmə göstərmək istədi ki, Qafqazın yiyəsi var. Qafqazda Azərbaycanda stabilliyin qorunub saxlanması üçün Türkiyə dövləti həmişə Azərbaycanın yanında olacaq. Fikir verdinizsə, bu məsələlərdə Rusiya daha çox sərt mövqe bildirmədi.